Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi ilə bağlı yaradılmış əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən iqtisadi məsələlər üzrə işçi qrupu məlumatına əsasən, qoyunçuluq və arısılıq təsərrüfatlarının işğaldan azad edilmiş Kəlbəcər rayonunun yaylaqlarına köçürülməsinə başlanılıb. Köç prosesi pilot layihə çərçivəsində həyata keçirilir. Layihədə bu il ümumi sayı 10.000 başı keçməməklə 6 qoyunçuluq təsərrüfatının Kəlbəcər yaylaqlarına köçürülməsi nəzərdə tutulur. Artıq Kəlbəcər rayonundan olan fermerlərə məxsus 5 təsərrüfatın və Kənd Təsərrüfatı Nazirliyi yanında Azəraqrar Dövlət Emal və İstehsalat Birliyi MMC-yə məxsus damazlıq qoyunçuluq təsərrüfatlarının əvvəlcədən müəyyən edilmiş dislokasiya nöqtələrinin aparılması başa çatıb. Hal-hazırda pilot layihə çərçivəsində biz əvvəlcədən aparmış monitorinq və risklər qiymətləndirmək üzrə buraya 10.000 başa qədər qoyun sürüsünün 500 arı ailəsinin köçürülməsini nəzərdə tutmuşduq. Hal-hazırda artıq demək olar ki, qoyun sürülərinin bir hissəsi yaylaqlarda yerləşdirilmiş, eyni zamanda arı ailələri tam öz dislokasiya yerlərində formalaşdırılmışdır. Qeyd etmək istərdim ki, ilkin olaraq monitorinq nəticəsində risklər qiymətləndirilmiş və tam olaraq sürülərin, vətəndaşların təhlükəsini təmin etmək üçün yerli müvafiq icra orqanlarını birlikdə ərazilərə bağış keçilmişdir. Gördüyünüz kimi buranın böyük bir ehtiyat bitki örtüyü vardı və bu bitki örtünü qiymətləndirdikdən sonra eyni zamanda vətəndaşların riskləri qiymətləndirdikdən sonra dislokasiyalar müəyyən edilmiş, xəritələnmişdir. Və həmin xəritə əsasında hər bir fermerin yerləşəcəyi dislokasiya koordinatları onlara bildirilmişdir. Pilot layihə çərçivəsində bu günləri damazlıq təsərrüfatı olaraq bizim də təsərrüfatımız artıq uzun illərdir həsrətində olduğumuz Kəlbəcər torpaqlarındadır. Bu Kəlbəcər torpağı elə bir ərazidir ki, kənd təsərrüfatında öz töhfəsini vermiş bir torpaqlardır. Bu günlər çox şükürlər olsun ki, artıq bizim təsərrüfatlarımız bu torpaqlardadır. Və öz nəticəsində gələcəkdə hər birimiz bunun necə yararlı olduğunu görəcək və ölkənin ərzaq təhlükəsizliyinin təminatında mən hesab edirəm ki, çox böyük rol oynamış olacaq bu təsərrüfatların burada olması. Pilot layihə həyata keçirilməzdən əvvəl təsərrüfatların yaylaqlara köçürülməsi riskləri qiymətləndirilib, sürülərin və arı pətəklərinin onlara qulluq edəcək vətəndaşların təhlükəsizliyinin təmin olunması üçün müvafiq yerli icra orqanları ilə birlikdə ərazilərə baxış keçirilib. Ehtiyat bitki örtüyü və vətəndaşlarla bağlı risklər müəyyən olunduqdan sonra müvafiq dislokasiya xəritələri hazırlanıb. Həmin xəritələr əsasında təsərrüfatların yerləşəcəyi ərazilərin dislokasiya koordinatları fermerlərə təqdim olunub. Öz təsərrüfatlarının Kəlbəcər yaylaqlarına köçürməyə razılıq vermiş fermer təsərrüfatlarının əməkdaşlarına Anamanın Göygöl Regional Təlim Mərkəzində müvafiq təlimlər keçirilib, dislokasiya bölgəsində davranış qaydaları izah edilib. Təsərrüfatların yaylaqlara köçürülməsi Daxili İşlər Nazirliyi ilə əməkdaşlıq çərçivəsində birbaşa yerli bölmələrin iştirakı ilə həyata keçirilib. Kənd Təsərrüfatı Nazirliyinin torpaqlardan istifadəyə nəzarət və heyvandarlığın təşkili və monitorinqi şöbələri yaylaq mövsümü dövründə Kəlbəcər ərazisinə köçürülmüş qoyunçuluq və arısılıq təsərrüfatlarının fəaliyyəti, vətəndaşların dislokasiya ərazilərində tətbiq olunan qaydalara riayət etməsi, risklərin dəyərləndirilməsi ilə bağlı mütəmadi monitorinq keçirəcək. Pilot layihənin məqsədi ilkin mərhələdə işğaldan azad edilmiş ərazilərdə, xüsusilə Kəlbəcər rayonunda yaylaqlardan istifadə imkanlarını dəyərləndirmək, riskləri müəyyənləşdirmək, buna uyğun olaraq növbəti illərdə daha çox sayda təsərrüfatın Kəlbəcər yaylaqlarına köçünü təmin etməkdir. 2 gündür gəlib yerləşmişik. Yəni 30 il qabaq bu arxana Kəlbəcərdən çıxıb. Həm biz yox, arılar da öz yurduna qayıdıb. Sevinçliyik, çox sevinçliyik. Təşəkkür edirik bizi bu şəraitə yaradana. Biz pilot layihə kimi bura gəldik. İnşallah bütün arıçılar da bura gələr. Arzumuzdur ki, bütün arıçılar bura gələr. Kəlbəcər arıçılıq üçün çox əlverişli yerdir. Kəlbəcər balın ermənilər Fransaya ixrac edirdi. İnşallah bizim ixrac potensialımızı artıracaq. Böyük arxanalar gəlib burada yerləşəcək. Bizim arxana damazlıq arxanadır. Biz təsərrüfatımızın adını Dəli Dağarı qoymuşduq. Yəni bu torpağın həsrətindəyik. İnşallah ki, gəlib bura çıxdıq. Biz təsərrüfatımızda belə bir qərarı almışıq ki, 5 il müddətində hər il məhsul şəkildə gəlirimizin 20%-ni şəhid ailələrinə, beləliklə 100%-ə qədərini şəhid ailələrinə biz verməyi öhdəmizə götürmüşük. Çünki biz bura şəhidlərimizin
hesabına gelmişik, kahraman sərkərdəmizin hesabına gelmişik. İnşallah bizim torpağımızda arxanalar qurular, cemaat öz yuvasına yerləşər. Biz bura gelmişik, sevinirik, ama həm də üzülürük, baxırıq ki, heç kəs yoxdur. Çox üzgünük, nə qədər insanlar öz yurduna dönə bilmədi, nə qədər şəhidlər verdik. İnşallah hər şey yaxşı olar. Prezidentimizin sözləri də desək, biz qayıtmışıq. Qeyd edək ki, işğaldan azad edilmiş Kəlbəcər rayonunda heyvandarlığın inkişafı üçün böyük potensial mövcuddur. Kəlbəcər yaylaqları sovetlər dövründə heyvan sürülərinin əsas köç yeri olub. İşğaldan əvvəlki dövrlərdə Azərbaycanın 30-dan artıq rayonunun heyvandarlıq təsərrüfatı mövsüm zamanı bu yaylaqların imkanlarından yararlanıb. Hazırda bölgənin bitki örtüyü ehtiyatlarının qoyunçuluq və arıcılığın inkişafı baxımından dəyərləndirilməsi davam edir.